Sabirabadda avtomobil piyadanı vuraraq öldürüb. Sabirabadda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə axşam saatlarında Sabirabad şəhərində qeydə alınıb. Vaz 2105 markalı 90XY122 dövlət nömrə nişanlı avtomobili yolu keçmək istəyən rayonun Kürkənd sakini 1983-cü il təvəllüdlü Vəliyev Müşfiq Tanrıverdi oğlunu vurub, o aldığı xəsarətlərdən xəstəxanaya gətirilərkən yolda ölüb. Faktla bağlı araşdırma aparılır.